Yeraltıda atışma olur, çünki Azərbaycan həmin ərazi demarkasiya prosesi həyata keçirir. 2 həftə ərzində yeraltıda sərhəd dəyişikliyi olacaq. Yəni Azərbaycan öz istədiyini yerinə yetirir. Bəlkə də atəş açmadan yeraltıda sərhəd problemini həll edəcək. Missiyası xəbər verir ki, bu sözləri Ermənistan Silahlı Qüvvələrinin keçmiş baş qərargah rəisi general polkovnik Mofis Hakopyan Naxçıvanla sərhəddə baş verənlər barəsində 24 TV-yə danışarkən deyib. Hakopyanın sözlərinə görə Azərbaycan-Ermənistan sərhədinin Zəngəzur istiqamətində hələ də problemlər var və bu problemlərin nəticəsi ermənilər üçün çox ağır olacaq. Stat. Yeraltıda gərginlik bitdikdən sonra başqa bir yerdə başlayacaq. Mən həmin ocağın hara olduğunu bilirəm, amma demirəm, çünki hökumət deyəcək. Ümumiyyətlə nə baş verdiyini, harda və necə baş verdiyini anlamaq istəyirsinizsə, 9 noyabr və 11 yanvarda imzalanan sənədlərə göz gəzdirməlisiniz. Bu gün onların addım-addım həyata keçirilməsinin şahidi oluruq. Statın sonu. Qeyd edək ki, hazırda Azərbaycan-Ermənistan sərhədində delimitasiya işləri həyata keçirilir. Azərbaycan 9 noyabr üst tərəfli bəyanatına əsasən Ermənistan da dövlət sərhədini müəyyənləşdirir. Erməni tərəfi prosesi siyasiləşdirib atılan addımları işğal kimi dəyərləndirsə də, bir çox beynəlxalq qurumlar, Avropa İttifaqı kollektiv təhlükəsizlik müqaviləs təşkilatı, Rusiya və Türkiyə sərhədlərini dəqiqləşdirilməsinin vacibliyini vurğulayırlar. Bu səbəbdən Ermənistan sərhəd məsələsi ilə bağlı müraciət etdiyi heç bir qurumdan nə hərbi, nə də siyasi dəstək qazana bilməyib.